Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bilasuvarda məktəb direktoru ilə müəllim arasında baş verən insident araşdırılır. Bu barədə Uqaza Şirvan Salyan təhsil darəsindən məlumat verilib. Bilasuvar rayon İlyas İsmailov adına Ofçubərə kənd tam orta məktəbində baş verən hadisə tərəfimizdən araşdırılır. Araşdırma bitdikdən sonra bununla bağlı mətbuata ətraflı məlumat veriləcək, deyə idarədən bildirilib. Bilasuvar rayonu İlyas İsmailov adına Ofçubərə kənd tam orta məktəbində direktorla müəllim arasında insident yaşanıb. Oxu azın məlumatına görə bu barədə görüntülər sosial şəbəkədə yayımlanıb. Görüntülərdə məktəbin direktoru Üzeyir Eyvazov və riyaziyyat müəllimi Əmirov arasında baş verən münaqişə lentə alınıb. Həmin hadisənin görüntülərini təqdim edirik.